Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Bizim. Mediaya açıqlama verən sənətkar doğum gününü dağda qeyd etdiyini söylüyor. Muğam ustadı Alim Qasımovun 65 yaşı tamam olub. Bir sənətkar üçün bu yaş çoxdur, yoxsa az ustad bu yaşda özünü necə hiss edir? Sualına cevabda Alim Qasımov deyib ki, o ancaq illərin haqqı hesabıdır. Yaşa gələndə əsas məsələ ruhdur. Ruhun hansı yaşdadırsa, özünü necə hiss edirsə, sən də ona tabi olursan. Alim Qasımovun fikrincə bu yaşda insana, sənətkara ailənin və xalqın sevgisindən qeyri heç nə lazım deyil. Müğənni İsrail Məmmədova ağır itki üz verib. Qaynarinfo xəbər verir ki, sənətçinin anası dünyasını dəyişib. İsrail Məmmədov anası ilə bağlı xatirələrini bölüşüb. Mənə həmişə can deyən o şirin səsini bir də eşitməyəcəyim. İsti nəfəsini bir daha duymayacağım. Bugündən səninlə əbədi ayrıldım.